Sabunçu xəstəxanası kimi tanınan 3 saylı şəhər kliniki xəstəxanasının bağlanması ilə bağlı şayələr yayılıb. Məsələyə təbibin mətbuat xidmətinin rəhbəri Rəvanə Əliyeva münasibət bildirdi. Bugün səhər saatlarında Bakıda 3 saylı şəhər klinik xəstəxanasında profilaktik dezinfeksiya işləri aparılıb. Lakin bundan sonra xəstələr ambulator müalicə almaq üçün yalnız fərdi qoruyucu vasitələrdən istifadə etməklə xəstəxanaya daxil ola biləcəklər və eyni zamanda sosial məsafə mütləq şəkildə qorunmalıdır.